Her zaman güler yüzlü, hoş xasiyyətli və çox mülayim bir insan indi sizin qarşınızda soyuq silahla və bədəndə olan bir çox xəsarətlərlə qarşınızda olacaq. Bu görüntüləri görüb qorxmayın. O bu dəfə onlarda tam fərqli obrazda olacaq. Onlar Elnuru bu obrazda heç görməyiblər. İlk mənim işlerimi onlar vasitəsilə görürlərsə, dedim elə bu işimi də çerez onlar bütün xalq seyr etsin. ATV kanalında onlar verilişi var oldu. O onları başına yığıb mafiya qurdu. Başçı isə özünü seçdi. Mafya ne demedi, gruplaşma demektir. O kadar da oradan bana hoş geldi. Dedim ki ona işleyeceğim. Bütün bunlar çekiliş prosesinde yaşandı. O dondan dona girip mafya başçısı obrazını canlandırdı. Mafya hakkında güzel bir serialımız çekildi, o fotosesiyadır. Ama dedim öyle bir fotosesiya olacak ki, mesela orada şıram olacak ki, cidden o role girmek olacak da. Öyle güzel çekilişler getdi ki, inanın ki ben özüm o kadar həzz aldım o işlerden. Özümü kesinlikle yani, düşmanlardan özümü koruyorum. Gülləni mən çıxardırım orada. İnanın ki o köynəklər hamısı cırıldı da orada yani. Mənə vahimə, ona ne deyirlər? Ona vahimə deyərlər. Vahimə basmış da. Belə özüm belə vahimə basır ki, belə şey de oradan olur. Yani belə şey görməmişim, məndə olmayıb belə bir şey. Yani ay bıçaqla güllə çarpma, ya güllə dəyilsin mənə. Hayatta belə şey görməmişim. Və həqiqi qanunlardır. Yani kriminallar işləyirlər Azərbaycanda. Çox güclü kriminallar var. Sağ olsunlar o uşaqlar. Deyəsən bu obrazı yaratmaq üçün o gecə gündüz kitablar mütaliə edib axı. Müsahibə boyu onun əlindəki kitab buna işarə idi. İnanın ki, mən həyatımda kitab oxumamışam. 2-3 dəfə kitab oxumuşam. Toptan deyirəm. Səmimi insanam da, yalandan niyə deyim ki, bax bunu olmasını oxumuşam. Buradan sual verilə bir şey bilmiyorum. Yalandan niyə deyim ki. Mənim deyərdim ki, intellektimin, mənim dünya görüşümün ən böyük rolü, yəni ən böyük səbəbi, rolü məhz internetlərdir, məhz kinolardır. Fotosesiyada ərsiyə gələn bu şəkilləri o yeni klipində də istifadə edəcək. Mən qoymayacağım bu şəkillər elə belə qalsın. Bu fotosesiyanı eləməmişdən qabaq mənim fikrim olub ki, biz patak klip eləyik. Ola bilsin də məsələn bu şəkillərdən biz davamlı bir dənə klip eləyik. Yeni bir mahnı istəyərdi onun. Tam başqa bir janr. Bir il ərzində 2 albom, 4 klip və bir böyük layihələrə imza atan Elnur gənc müğənnilər arasında işgüzarlığa görə özünü birinci gördü. Aydın məsələ istəyirlər, hamı istəyir fotosesiya, yeni fotosesiya. Amma bu səhvkidə fotosesiya işləmişdilər, hamı kimsə istəyir. Amma belə profesional şəkildə istəyən olmamışdı. 2010-dan bu yana 3 albomum hazırdı, 3 albomum. Mənim saytım hazırdı, 4 klipim hazırdı. Özdən necə, mənim Azərbaycan xanımlarına aid olan layihələrim oldu. Büyük bir layihəm inşallah 2011-də start veriləcək. Nəinki fotosesiya, gənclər üçün də ən çox klip deyim, gənclər üçün də ən çox fotosesiyamı deyim. İki nəfər də, bir xanımdır, bir mənim. Həm həzin musiqilər kralıyıq. Belə deyirlər, mən özümə demirəm. Qurbanım, xoşlamıram bu şey. Ən çox fotosesiya siz deyirsiniz, ən çox klip də mən deyirəm gənclər üçün də. Bütün bu işlər nəticəsində müğənni artıq yorulduğunu etiraf etdi. Vallahi istirahat nədir bilmirəm. Yorulmuşam bu şey. İstəyirəm istirahat edim. İstəyirəm özümə biraz vaxt ayırım. Oturanda öz dostlarımla, tanışlarımla deyirəm ki, mən uca qocalmışam. Mənim 27 yaşım var. Amma mən
Elə biləm ki, mənim bəlkə bir 40-dan çox yaşım, 50-dən çox yaşım var. Həyatda çox yorulmuşam, hər şeydən yorulmuşam. Bəlkə də fikirləşər ki, bu nəyi ki ki danışır. Amma belə deyil, doğrudan deyirəm, mən artıq yorulmuşam. Olmaya bu sondur? Demirəm, son demirəm. Valla hamıdan tez mən evlənmək istəyirəm, ailə qurmaq istəyirəm. Həyatın ən gözəl anlarımı duymaq istəyirəm, dadmaq istəyirəm. Amma vaxt yox. O səhnəni tərk etməyəcəyini deyib, öz yerini əldən vermək istəmədi. Yəqin ki, yerinə başqalarının keçəcəyindən qorxur. Qorxanlar çoxdur, amma mən qorxuram. Mən heç vaxt qorxmamışam. Çünki mənim yerimə heç kim girə bilməz. Mən aylarla efirə çıxmayım, yenə də Elnur Elnurdur. Lap mən köçüm Azərbaycandan çıxım gedim ha. Yenə mən biləm ki, Elnur Elnurdur. Açıq deyirəm. Bu boy bir Azərbaycan gözəl köşələrinə gedim. Orada özümə qarşı olan hörməti görüm. Deyirəm ki, bax, bunun üçün dəyər. Yorulmaq nə deyə, belə ölməyə də dəyər. Hər gülün öz ətri, hər müğənninin də səhnədə öz yeri. Əsas odur ki, özünü təsdiqlədib, adını onlar arasına yazdırmağa bacarasan. Elə bizim Elnur kimi.